Salam Azərbaycan xalqı. Samıx rayonundan Salabaşı kəsəbəsi sakini Vəlif Ceyhun Ziradəoğlu 2015-ci ildən dövlətə müraciət edirəm. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev, Azərbaycan Respublikasının vitsa prezidenti Meyrəb Xanım Əliyeva 2015-dən sizə müraciət edirəm. Telegrama vururam, mətib vururam prezident aparatında olmuşam, bütün hər yerdə olmuşam. Yalan gəlsə deyənmərəm. Sizin təvşiriyinizə görə təvşiriq verilir sosial sığortaya, təvşiriq verilir Heydər Əliyev fonduna, təvşiriq verilir, eee, Respublik İnstitutu Travmatologiyaya. Heç bir yerdən köməklik olmur. Mənim 2014-cü il Vəli və Nəzrin Ceyhun qızı 2 hər iki bu çınaq çaraqlığından əziyyət çəkir. Hər iki bu çınaqlığı əmələt olunmalıdır. Günü bu günə kimi müraciət edirəm. Günü bu günə kimi Telegrama vururam. Samux rayonstandı Salabastı kəsəbəsinin Samux rayonunun diktatoru Nizami müəllim ötəliyinə götürdü kisərin uşağına mən əməliyyat eləyəcəm. Amma günübucuna kimi heç bir köməkçilik yoxdur. Mənə söz verdilər ki, İnstitut travmatologiyanın həkimi Elşən Məhərrəmov dedi, "Müharibə dövründə yaşayırıq. Hal-hazırda mənim balnisam yaralardır. Mən heç bir köməkliyə eləyə bilmirəm, amma sənə söz verirəm ki, sənin uşağını Müharibət dayanan kimi, müharibə qutaran kimi səni şu anı əmələt eləyəcəm. Bugünkü gündə Elşən Məhərrəmovla zəng edirəm. Zəngin qarşısında mənə deyir ki, pandemiyaya da yaşayırıq. Yəni ki, koronavirusa qarşı dövlət icazə vermir. Kimisə əmələt eləyə, kimisə müanədən keçirəcək. Hörmətli İlham Əliyev, hörmətli vitse prezidenti, sizdən artıq dərəcədə xahiş edirəm. Mən bu günləri, bu çiçik gündə ata olaraq sizə müraciətim odur ki, 2015-dən yazdığım teleqramlar, yazdığım mətnuflar, yazdığım müraciətlər sizdən xahişim, sizə yalvarıram. Yəni deyirəm ki, mənim uşağım əziyyət çəkir. Bugünkü günü İnstiti travmatoloqların həkimi İlham Məhərrəmov deyir ki, dövlət icazə vermir sənin uşağına əməliyyat eləməyə. Dövlət olaraq sizə müraciət edirəm, dövlət olaraq sizdən xahiş eləyirəm. Nəyə görə cənab İlham Əliyev, hörmətli vitse prezidenti Mərhəman Əliyeva, nəyə görə mənim uşağıma əməliyyata siz icazə vermirsiniz? Nə səbəbə? Deyin mən birim. Sizə müraciətim biləsəm nədir? Sizə müraciətim odur ki, mən artıq bezdim. Mən artıq dirəndim. Mən daha sizə müraciətdən bezmişəm. Telegram, Maytop, İsmaraş, Facebook, Instagram, internet hər yerə daha bura yığılmışam. Mən özüm gəlirəm Bakı şəhərinə. Ya məni həbs edirsiniz, ya mən özümü yandırıram. Amma mənim uşağım əməliyyat olunmalıdır. Daha mənim variantım yoxdur, daha cür qeyri-mümkündür. Müraciətdən keçib, məktubdan keçib, Telegram-dan keçib, daha bezmişəm. Heydər Əliyev fonduna müraciət eləmişəm, heç bir köməkliyi yoxdur. Prezident aparatına müraciət eləmişəm, heç bir müraciət yoxdur. Heç bir köməkliyi yoxdur. Daha mən kimə müraciət eləməliyəm? Daha mən kimə sözümü deməliyəm? Bu dövlətin, bu Azərbaycanın yiyəsi sizsiz. Hörmətli Ali Baş Komandan, Cənab İlham Əliyev, Vətəndaş Prezident Mərhəban Əliyeva. Bu dövlətin yiyəsi sizsiniz. Biz sizə borçluyuq. Sağ olun. Torpaqlarımıza aldınız. İşğalda olan torpaqlarımızı azad elədiniz. Amma bu gündə mənim bala məriyir. Bugünkü gündə mənim bala məziyyət çəkir. Sizdən artıq dərəcədə xahiş eləyirəm. Mənim balama artıq dərəcədə kömək eləyin. Eləmisinizsə də. Mən Azərbaycan oğlu olaraq 2-ci qrup əliləm. Hər bir xəstəlikdən əziyyət çəkirəm. Nevroloji problemim var. Şəkər xəstəsiyəm. 2-ci qrup əlləm. Bu günlər mənim uşağıma yardım eləmisinizsə də, köməkliyin eləmisinizsə də, mən Bakı şəhərinə gəlilib. Bakı şəhərində özümə intihar eləyəcəm. Özümü yandıracağam. Onundan sonra mənim balama köməkliy edib. Artıq mənim sözüm yoxdur. Yazmadığım qurumlar yoxdur. Yazmadığım bütün təşkilat yoxdur. Hər bir yerə müraciət eləmişəm. Midli, milli Məclisə də müraciət eləmişəm. Sahibə Qafarovaya. Samıx rayonunun deftatı Nizami Səfərovaya da müraciət eləmişəm. Heç yerdən mənə köməkliyi yoxdur. Amma söz veriblər. Nizami Səfərov Söz verdi ki, sənin balana əməliyyat eləyəcəm. Hanı? Mənim uşağım niyə zarımalıdı? Mənim uşağımın səsindən mən gecələr yata bilmirəm. Kimə deməliyəm? Mən kimə müraciət eləməliyəm? Cə Cənab İlham Əliyev. Hörmətli prezident. Kimə deməliyəm mən? Bezmişəm, yaşamaq istəmirəm. Azərbaycanı tərk eləmək istəyirəm. Kimə müraciət edim? Bax, mən bir belə qurumlara müraciət elədim. Mən sabahları gəlib özümü orada yandıracam. Özümə kəst eləyəcəm. Siz mənə sual sual verəcsiniz ki, niyə bunu elədiniz? Hansı dövlət qurumlarına demişdiniz? Bütün dövlət qurumuna demişəm. Bütün dövlət qurumuna. Hansı dövləti desəniz, mən ona müraciət eləmişəm. Heydər Əliyev Fonduna, Regional İqtisaiya Birliyinə, Prezident Aparatına, Milli Məclisə kimə deməliyəm mən? Ayrı kimə deməyib? Kimə deməliyəm? İlham Əliyev. Xahiş edirəm, artıq dərəcədə bu cürə yekə bir-bir problemimizi həll eləyiniz. Xahiş edirəm, mənim uşağımın da problemini həll eləyin də. Artıq dərəcədə ikinci qrup olaraq müraciət edirəm. Mənim uşağımı da problemini həll eləyin. Qoy mənim uşağım da sağlam yaşasın. Mənim uşağım gecələr zarıyır. Mənim uşağım əziyyət çəkir. Xahiş edirəm, cənab prezident Hörmətli vitsa prezidenti, sizdən artıq dərəcədə xahiş edirəm. Səsime səs verin. Səsime cavab verin. Xahiş edirəm, Allah təala xatirində.